Əlbəttə, siyasətçilər üçün, siyasi qurumlar üçün reyting çox önəmlidir, amma hər şey demək deyil. Bütün qərarlar reytingə görə verilməli deyil. Siyasətçilərin, xüsusən də cəmiyyətdə mövqeyi güclü olan, yəni siyasi prosesə yön verən siyasətçilər üçün birinci dərəcəli mənim aləmimdə xüsusiyyət olmalıdır məsuliyyət. Məsuliyyət populyarlıqdan da, reytingdən də daha önəmlidir. Və bu uzun müddətli uğurun əsas şərti odur. Reyting xatirinə populizmlə müəyyən bir uğur əldə eləmək olar, amma məsuliyyət hissi yetərincə deyilsə, o ölkə üçün də həmin siyasi qurum və şəxs üçün də çox ağır fəsadla nəticələnə bilər. Çünki əgər o real bir işə söykənmirsə, onun rasional əsasları yoxdursa, o həqiqətən də hədəfə aparmırsa, sadəcə alqış qazanmaqdan ötürü, sadəcə müvəqqəti populyarlıq qazanmaqdan ötürü atılan addımlar müvəqqəti populyarlıq gətirir, amma strateji uğura aparıb çıxarda bilməz. Bizim hörmətli xalqımız bu şeyləri yaxşı bilir. Ona görə də bəli, biz bu qərarı verəndə açığı reytingimizi yox, hərəkatın taleyini düşünmüşük. Biz qəbul eləmişik ki, Milli Şurada şəxsən Cəmil Həsənli və Əli Kərimli də müəyyən reyting itkisində bu qərara görə gedə bilərik. Mümkündür bu. İndi bu bir müddətdən sonra daha aydın görünəcək. Ola bilsin ki, doğrudan da dünənə qədər bizi dəstəkləyən müəyyən sayda adamlar məyus olacaqlar səmimi şəkildə, yaxud da bizə qarşı yöniləcək məqsədli və qərəzli əks təbliğatın təsirinə düşəcəklər və biz populyarlığımızı, reytingimizi sizin ifadə elədiyiniz kimi müəyyən qədər itirəcəyik. Əziz həmvətənlər, mən dönə-dönə demişəm. Biz bu işləri, bu mübarizələri ona görə aparmırıq ki, reytingimiz yüksək olsun, harasa seçilək. Eybi yox, Azərbaycan xilası olsun, məni heç yerə seçmərsiniz. Azərbaycan xilas olsun, biz prosesi xilas eləmək istəyirik. Biz Azərbaycan üçün doğru olanı eləmək istəyirik.